Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Təcil əlim yanında satılan 3 otaqlı, əşyalı bir həyət ev çəkib sizə təqdim edirik. Həyət evimiz yerləşir Masazırda, Şok Marketin arxasında. Qum bazarına yaxın bir məsafədə avtobusla dayanacağı, hardasa avtobus dayanacağı ilə evin məsafəsi 150-200 metr məsafədədir. 3 otaqlıdır, əşyalıdır. Evimizin belə bir həyəti var, xudmani həyəti var. 3 otaqlı, əşyalı olaraq satılır. İsitmə sistemi kombidir. Deməli, Masazırda Şok Marketin arxasında yerləşir. Daxil oluruq evimizə. Deməli, daxil oluruq evə. Evə daxil olduqda sağ tərəfdə bizim bir yataq otağımız yerləşir. Burada görünən bütün əşyalar qalacaq. Bunun pəncərəsi evin həyətinə baxır. Burada yerləşir sanitar qovşağımız. Evin təmiri yaxşıdır. Görünən bütün əşyalar qalır. Evin satış qiyməti 57 min manatdır. 57 min manata satılır. Təcil əlim yanında satışdır. Real alıcıya yenə evə baxandan sonra endirim olunacaq. Qeyd edim ki, ümumi evdə isitmə sistemi döşəmə isti pollandı. Və əlavə nə? Sənəd bələdiyyə sənədidir və qonaq otağıdır. Qonaq otağının baş tərəfində mətbəx yığılıb. Studiya tiplidir. Bu əşyalar da qalacaq. Qiymət bir daha dedim 57 min manatdır. Sənəd bələdiyyə sənədidir. Əlavə sual olarsa aşağıda sağ tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat alıb gəlib yerindəcə baxa bilərsiniz.